Salam dəyərli müəllimlər. E, mən Tural müəllim. Bu günləri iqtida riyaziyyatdan miq və sertifikasiyaya hazırlaşan müəllimlər üçün kate metr məsələlərinin izahını verəcəm. Videoya başlamamışdan əvvəl kanala abunə olmağı, videonu bəyənməyi, paylaşmağı unutmayın. Rəy bölümündə də növbəti hansı mövzunu istəsənsiz, yaza bilərsiniz. E, onlayn dərslər haqqında da qısa məlumat verim sizə. İnşallah 18 oktyabrdan onlayn qruplar qruplarla dərslər başlayır. Dərslər Zoom, YouTube vasitəsilə olur. Həftənin 2 bazar günü axşam 8-də. Əlavə məlumat üçün ekranda göstərilən nömrə 070 367 32 22 nömrəsi ilə WhatsApp vasitəsilə əlaqə saxlaya bilərsiniz. İndi isə keçək e, deməli sınağın suallarının izahına. 10 suallı sınaqdır və Katerə aid burada çalış çalışacağam ki, hər bir detallı şəkildə sizə izah verim. 1-ci sual. Katerin öz sürəti 30 kilometr/saat. Çayın axma sürəti 5 kilometr/saatdır. O axınla 3 saat, axına qarşı 2 saat, göldə 4 saat üzdü. O cəmi neçə kilometr yol getdi? Dəyərli müəllimlər, yadda saxlayırıq ki, katerdə ümumiyyətlə 3 sürət hərəkət var. Biri axındır, digəri axına qarşı hərəkət, üçüncüsü göldür və burada Hər üç növü məlumat verilib, adları çəkildi. Axınla hərəkətdə yadda saxlayırıq ki, e, axın elə bil təkan deməkdir də, çay katerə kömək eləyir. Yəni e, katerin sürəti axınla artır. Yəni burada axınla katerlə çayın sürətini toplamalıyıq. Katerin sürəti 30, çayın sürəti 5-dir. Məsələnin şərtində hər ikisinin e, verilib göstəriciləri. Və axınla 3 saat gedirsə, biz də bilirik ki, məsafə tapanda sürəti zamana vurmalıyıq. Yəni 35-i 3-ə vururuq. 35-i də 3-ə vuranda 105 kilometr eləyir. Deməli, belə çıxır ki, kater axına 105 kilometr yol gedir. Ondan sonra ikinci cümlədə axına qarşı deyir. İkinci axından sonra axına qarşı deyir. Axına qarşı isə hərəkətdə katerin sürəti azalır. Yəni bax orda qarşı sözündən də siz tuta bilərsiniz ki, qarşı əks təsir deməkdir. Yəni elə bil ki, burada çay artıq katera bayaq kömək eləyirdisə, indi mane olur. Yəni onun sürətini azaldır. Burada 30-dan 5-i çıxmalıyıq. 30-dan 5-i çıxmalıyıq. Yəni katerdən çayı çıxmalıyıq və neçəyə vurmalıyıq? Axına qarşı gördüyümüz kimi, burada 2 saat hərəkət eləyir, deyir. Ona görə də 2-yə vururuq. Hələsini öz vaxtına vururuq. 30-dan 5 çıxanda 25 edir bildiyimiz kimi. 25-i də 2-yə vuranda bu da 50 kilometr eləyir. Deməli axına qarşı da 50 kilometr yol getmiş olur. Və nihayet gəldik üçüncü. Üçüncü gördüyümüz kimi burada göl sözü var. Göldə isə yadda saxlayın ki, bax kim bilmirsə yadda saxlasın, göldə çayın sürəti nəzərə alınmır. Yəni göldə bax bu çay elə bir də nəzərə alınmır. Çünki göldə çay olmur. Göldə çay olmadığı üçün Ancaq katerin sürəti əsas götürülür. Yəni bu 30 əsas götürülür. Ona görə də göldə 30-u bir başa getdiyi vaxtda, yəni 4 saata vururuq, o da deyilir 120 kilometr. Göldə elədi 120 kilometr. Sonra bax bu məsafələrin hər üçünü topluyuruq. Yəni 105 üstə gələk 50, axın 105 yuxarıda yazılıb, axına qarşı 50, 105-in üstünə 50 gələndə 155 eləyir üstünə də 120-ni gələndə, yəni göldə getdiyi məsafəni gələndə ümumi cavab 275 kilometr eləyəcək. Yəni belə çıxır ki, testimizin doğru cavabı B variantı olacaq. Burda ekranda qoralıram B variantı. Keçək dəyərli müəllimlər ikinci suala. İkinci sualda bizə bildirir ki, deməli kater axınla sürəti katerin axınla sürəti 50 kilometr saatdır. 40 kilometr saatdır. Çayın axma sürəti 5 kilometr saatdır. Kater axına qarşı 120 kilometr yol olur, neçə saatda gedər? Hə, indi elə bilincə kater burada axınla hərəkətdən axına qarşı hərəkət edir. Bax elə bil katerin axınla hərəkəti bu istiqamətdədir. Axınla sürətini də bizə verib 40 kilometr saat. İndi kater axına qarşı gedirsə, Yəni o zaman artıq burdan qayıdanda bu, bu məsafəni qət eləyəndə axına qarşı artıq qayıdır. Yəni axından axına qarşı doğru hərəkət eləyirsə, katerin sürəti azalır. Çünki bu 40 km/saat katerin öz sürəti deyil. Bu katerin şirdilmiş sürətidir. Yəni çay onu artırıb 40 eləyib. Və yadda saxlayın, dəyərli müəllimlər, bunu mütləq yadda saxlayın. Əgər hərəkət axından axına qarşı olarsa, Katerin sürətindən çayı 2 dəfə çıxırıq. Bax aşağıda yazıram, katerdən çayı 2 dəfə çıxırıq. Katerin sürətindən çayı 2 dəfə çıxırıq. İndi açıqlama verəcəm niyə 2 dəfə çıxırıq. Kater çıxılsın çay, bir də çay çıxırıq. Aha. Yəni bir dəfə çayı çıxanda, bax əgər siz 40-dan 5-i bir dəfə çıxsaz, bu 35 bizə Katerin öz sürətini verə. Bu 35 hələ öz sürətini verə. Amma bizdə artıq axına qarşı hərəkət etdiyi üçün 40-dan 5-i 2 dəfə çıxırıq. O da eləyir 30. Bax yenə deyirəm, əgər bir dəfə çıxsaydıq 35 alacaqdıq. Bu 35 hələ katerin öz sürətidir. Axına qarşı sürəti deyil. Burda isə 2 dəfə çıxdıq, 30 aldıq. Bax bu 30 bizə lazım olan ədəddir. Yəni katerin axına qarşı sürətidir. Məsələnin şərtində də katerin axına qarşı sürətini istəyir. Deməli aldıq ki, axına qarşı sürət 30dur. Biz də bilirik ki, məs zaman tapanda bizdən saat istəyir. E, məsafəni, yəni 120 kilometri sürətə böləcəyik. 120-ni də 30-a böləndə düzgün cavab 4 eləyəcək. Yəni C variantı. Deməli, bir dəfə də deyirəm dəyərli müəllimlər, yadda saxlayın, bu tip suallarda katerin sürətindən çayın sürətini 2 dəfə çıxırıq. Bax bax burada gördüyümüz kimi 40dan 5i 2 dəfə çıxdıq 30 oldu. Və zamanı da tapanda bildiyimiz kimi həmin məsafəni biz 120-ni 30-a böldük. İndi siz təsəvvür edin bunun tərsid ola bilərdi. Əgər hərəkət axına qarşıdan olsaydı, axınla, məsələn, desəydi katerin axına qarşı sürəti 40-dır, kater axınla 120 kilometr yolu neçə saatda gedir? Yəni elə bilin ki, burada axın sözünün əvəzinə axına qarşı olsaydı və burada da Deməli, axın istəsəydi bizə, yəni ancaq axını istəsəydi, onda tərsinə, axına qarşıdan axını tapanda 40-ın üstünə 5-i 2 dəfə gələcəkdik. Yadda saxlayın, 50 olacaqdı. Əgər axını soruşsaydı, axına qarşını verib, axını soruşsa, katerin sürəti 50 olardı. Yəni bu şəkildə tapardıq. Deməli, burada nəticə çıxarırıq ki, axına qarşı hərəkəti istəyəndə axından sayı 2 dəfə çıxırıq. Burada yazıram. Axın çıxılsın çay çıxılsa, yəni 2 dəfə çıxırıq çayı. Bu bizə verir axına qarşı hərəkəti verir. Axından 2 dəfə çayı çıxanda bu bizə axına qarşını verir. Tərsində olanda axına qarşıdan əgər axını istəsə, onda çayı üstünə 2 dəfə gətiririk. 2 dəfə çayı gətiririk. Bu da bizə axını verir. üstə çay, üstə çay. İndi gəldik növbəti 3-cü sualımıza baxaq. 3-cü sual 3-cü sualda deməli bizə bildirir ki katerin çayın axını ilə 6 saatda 240 kilometr yol gedir. Çayın axma sürəti 10 kilometr saatdır. Kater bu yolu gedib qayıtmağa nə qədər vaxt sərf edə? Aha. Bax indi elə yazdığımız məsələdə bu detalı sizə bildirdim ki, axından axına qarşı gedəndə sürəti 2 dəfə çıxırıq çay. Hətta burada bizə axınla sürəti özümüz tapırıq. Yəni necə tapırıq? Katerin getdiyi məsafəni zamana bölürük. Biz ümumiyyətlə bilirik ki, sürət tapanda, yəni bu düsturdur, V bərabərdir S bölünsün T düsturudur və biz də sürət tapanda, yəni gedilən məsafəni, bax bu düstur, bildiyimiz kimi bu düsturdan istifadə edirik. Hə, V bərabərdir S böl T və indi biz də 240-ı böləcəyik 6-ya. Olacaq katerin axınla sürəti 40 kilometr saat. Bu hələ katerin axınla sürətidir. İndi deyir ki, kater bu yolu gedib qayıtmağa. Artıq təsəvvür eləyin ki, məsəl üçün heç axın olmasın, yəni kater olmasın, küləklidir hava. Biz küləklə istiqamətdə gedəndə külək bizi sürəti ilə irəli çəkir. Geriyə qaydanda külək artıq bizə maneə törədir. Yəni əgər biz axınla hərəkət etmişiksə, qaydanda da axına qarşı gedəcəyik. İndi katerdə əgər axınla hərəkət edibsə, O zaman geriyə qaykanda çay artıq buna maneçilik törədəcək. Yəni geriyə qaykanda artıq bu axına qarşı hərəkət edəcək. Ona görə də biz burada axına qarşı sürəti tapmalıyıq. Axına qarşı sürət tapanda ikinci sualda da dedim sizə. Çayın sürətini axından 2 dəfə çıxırıq. Yəni bu 40-dan, tapdığımız bu 40-dan çayın sürətini, yəni çayın sürəti nəcisdir? Məsələdə verilib 10 km/saatdır. 12 dəfə çıxacağıq. 40-dan da 2 dənə 10 çıxanda o da eləyir 20 km/saat. Bəna çıxır ki, katerin axına qarşı sürəti 20 kilometr saat olur. İndi məsafə eyni qalır da, bu yol işarə edir ki, yəni məsafəmiz eynidir. Şərtdə verib bu yolu. Yəni söhbət 240 kilometrlik yoldan gedir. Ona görə təzədən deməli, zaman tapanda 240-ı böləcəyik biz axına qarşı sürətə, 20-yə. Bu da verir 12 saat. 12 saat aldıq. Amma burada da bir şeyə diqqət eləyəcəyik. Üçüncü sualın şərtində bizə deyir ki, gedib qayıtmaq. Və fikirləsək, cavablarda A variantı 12 var. Əgər mən 12-ni qaralasam, cavab səhv olacaq. Bu axıra kim oxumaq lazımdır? Deyir bu yolu gedib qayıtmağa. Deməli 12-nin üzərinə getdiyi vaxtı da gəlməli. Getdiyi vaxt bizə məlumdur axı, 6 saat gedib axından. Ona görə 12-nin üzərinə 6-nı hökmən gəlirik. Gəlməsək, qeyd etdiyim kimi cavab səhv olacaq. 18 saat düzgün cavab olacaq. Artıq əminliklə mən, deməli, B variantını qaralaya bilərəm. Düzgün cavab 18 santdir. Keçirik növbəti 4-cü suala. 4-cü sualda müəllimlər sizə bir düstur öyrədəcəm, yəni biləcəksiz, burada bir düstur tətbiq olunur. Əvvəlcə gəlin məsələni oxuyaq. Deyir ki, kater çayın axını ilə 2 saatda 120 kilometr yol gedib, axına qarşı bu yolu 3 saatda qayıdır. Çayın axma sürətini tapın. Ə park edildiyim kimi deməli biz əvvəlcə v bərabər adi sürət düsturu s bölünsün t düsturundan istifadə edəcəyik. Yəni gedilən yolu biz zamana böləcəyik. Yəni bu düsturdan biz istifadə edəcəyik v bərabər s bölünsün t. İndi biz burada əvvəlcə katerin axınla sürətini tapacağıq. Görək kater axınla sürətli nə qədərdir? 120-ni böləcək 2-yə. 120-ni də 2-yə böləndə o da deyir 60 km/saat. Deməli katerin axınla sürəti 60 kilometr saatdır. 60 kilometr saat. İndi biz artıq axına qarşında tapacağıq. Yenə eyni yolu gedir. Bu dəfə 120-ni böləcəyik 3-ə. Çünki axına qarşı 3 saatda qaydır. 120-ni 3-ə böləndə o da 40 kilometr saat eləyir. Deməli K-nin axına qarşı sürəti olur 40 kilometr saat. İndi dəyərli müəllimlər, bax yadda saxlayın ki, bu məsələlərdə axın və axına qarşı sürət olanda həm kateri, həm çayı rahat tapa bilərik. Katerin deməli tapılması üçün yazıram V kater bərabərdir axınla axına qarşını topluyub 2-yə bölürük. Yəni kateri soruşsa yadda saxlayın. Axın üstə gələcək, axına qarşı bölünsün 2. Bax axınla axına qarşını topluyub 2-yə bölməliyik. Yəni əgər burada k-təri soruşsaydı 60 ilə 40-ı toplayıb 2-yə bölərdik. Olardı 50. Birdən k-tər də soruşa bilər. Tam yazıram sizə. K-tər soruşsa 50 olardı. 100-ü 2-yə böləndə 50. Sayı qapanda oxşar düsturdur. Sayı da buradan yazıram. Sayı qapanda isə həmin düsturdur. Sadəcə çıxıb 2-yə bölürük. Yəni axından axına qarşını çıxıb 2-yə bölürük. Axın çıxsın. Bura ilə qarşı sözü yazıram axına qarşı bölünsün 2. Yəni biz də də çayı istəyir. İndi biz rahat cavabı tapa bilərik. Yəni burada ekranda aldığımız axından 60-dan 40-ı çıxarıq 20. 20-ni də 2-yə bölərik. Düzgün cavab 10 kilometr saat olacaq. Yəni 10 burada düzgün cavab olacaq. 10 kilometr saat doğru cavab sayılır. Aha. Deməli, düzgün cavab burada olacaq. B variantı doğru cavab sayılır. Yəni biz burada nə öyrəndik? Əgər axınla axına qarşı hərəkət varsa, kateri tapanda topluyub 2-yə bölürük. Çay tapanda isə axınla axına qarşına çıxıb 2-yə bölürük. Gəldik 5-ci suala. 5-ci sualda deməli, deyir ki, motorlu qayıq öz sürəti 45 kilometr saatdır. Çayın axma sürəti 5 kilometr saatdır. Motorlu qayıq axına qarşı 3 saatda nə qədər yol gedər? Aha, burada motorlu qayığın öz sürətini verib. Bax, yazıram bura, V qayığ, yəni qayığın öz sürətini verib və bildiyimiz kimi sürəti göstərir. Deməli, qayığın öz sürəti 45-dir. İndi bizə çayın da sürətini verib. Çayın sürəti 5 kilometr saatdır. Və biz bilirik ki, qayığ əgər axına qarşı hərəkət edirsə, lap əvvəldə də dedim ki, axına qarşıda həmişə sürət azalır. Bax, burada sürət həmişə azalır. Çünki kater çünki çay katerə və yaxud da ki qayığa maneçilik törədir. Yəni imkan vermir ki o öz sürəti ilə getsin. Ona görə də burada V axına qarşıda biz 45-dən 5-i mütləq çıxmalıyıq. 45-dən də 5-i çıxanda o da 40 kilometr saat eləyir. Deməli motorlu qayığın axına qarşı sürəti 40 olur. İndi bizə də məsafəni verib deyir ki, yox, daha doğrusu zaman verib. İndi bizdən məsafə istəyir. Biz də bilirik ki, məsafə tapanda sürətli, yəni v-ni zamana vurmalıyıq. Biz də burada tapdığımız axına qarşı sürəti 40-ı vururuq 3-ə, düzgün cavab 120 kilometr olacaq. Yəni e variantı doğru cavabdır. Deməli burada yadda saxlayırıq ki, əgər axına qarşı sürəti istəsə, katerdən çağı çıxırıq. Əgər axını istəsə toplayırıq. Bax burada yazıram. Əgər bizdən, deməli bax indi bu axına qarşını istədə, axına qarşını istəyəndə katerin Yəni burada indi kateri qayıq əvəz edir, fərq eləmir də. İndi biz yazırıq. Katerin sürətindən çağı çıxırıq. Katerdən çağı çıxırıq və yaxdakı qayıqdan. Yəni onun fərqi yoxdur. Aha. Əgərləri əgərləri ə, axını istəsəydi, axını istəyəndə isə katerdən çağı topluyuruq. Bax hər kəsin yazıram. Həm də bunu başa düşərək də eləsəz yaddınızda qalacaq. Qarşı sözü siz də əks təsir, yəni refleks kimi yadda saxlayın qarşı deyəndə sürət azalır, axın isə təkandır. Belə yadda saxlayın ki, burada sürət artmış olur. Keçək dəyərli müəllimlər 6-cı sualımıza. 6-cı sual. Kater 24 kilometr yolu 30 dəqiqəyə gedib, axına qarşı 45 dəqiqəyə qayıdır. Katerin öz sürətini tapın. Bu məsələni həll etmək üçün birinci növbədə biz dəqiqəni saata çevirməliyik. Burda çünki dəqiqəni saata çevirmək daha yaxşı olacaq. Çünki cavabları da fikir verin kilometr saatdan istəyir. Yəni bu işarədir ki, dəqiqəni saata çevirin. Dəqiqə də saata necə çevrilir? Çox asandır. Yəni biz adətən öyrəkmişik böyük kəmiyyəti kiçiyə çevirmək, amma kiçiyi də böyüyə çevirmək olar. 30 dəqiqəni saata çevirəndə elə bil 60-a bölürsən. Yəni hamımız bilirik, gündəlik həyatda da istifadə edirik ki, 30 dəqiqə 1 saatın yarısıdır da. Yarım saat sözü də var, düzdür? Deməli 30 dəqiqə -də 1/2 saat deməkdir. Bunu çevirdik saatda oldu 1/2 saat. İndi biz 45 dəqiqəni də bu qaydana saatda çevirməliyik. 45 dəqiqəni saatda çevirəndə yenə qeyd elədiyim kimi 60-a böləcəyik. 45-i 60-a böləndə bu dəfə 45-dən 60 15-ə tam ixtisar gedir. Yəni 1/3 saat qalır. 45 dəqiqəmiz də dörd dəstum 15-ə ixtisar gedir. 4/3 saat. Üzr istəyirəm. 15-ə 45-i, deməli 15-ə böləndə 3 qalır, 60 15-ə böləndə 4. Yəni 4/3 saat verir. Deməli axınla 1/2 saatda gedib, axına qarşı 4/3 saatda. İndi biz yenə sürət tapacağıq. Sürət tapanda qeyd etdiyimiz kimi, deməli gedilən yolu zamana böləcəyik. İndi katerin əvvəlcə axınla sürətini tapacağıq. Axınla sürətini tapanda həmin bu 24 kilometr yolu 1/2-ə böləcəyik. Axınla vaxtda biz də bilirik ki, kəsrlə böləndə tərsinə vururuq da. 1/2-ə bölmək elə bilin ki, 2-yə vurmaq deməkdir. 1 də 2-yə o da 2 tam bölünür. Bunun tərsinə vururuq da, 2-yə vururuq. Axınla deməli sürət olur 48 kilometr saat. Bunu tapdıq mı? İndi katerin axına qarşı sürətini tapacağıq. Katerin axına qarşı sürətini tapanda isə biz Bu dəfə 24-ü 4 də 3-ə böləcəyik. 24-ü 4 də 3-ə böləcəyik. 24 də 4 də 3-ə böləndə, deməli elə bil 4-dür üçün tərsinə 3/4-ə vurmaq deməkdir. 24-ü vuracağıq 3/4-ə. Burdan da 3-lə 24 ixtisar gedir, yəni 8 qalır. 8-i də 4-ə vuranda 32 eləyir. Deməli katerin axına qarşı sürəti 32 kilometr saatdır. Axınla sürəti 48, hər ikisini tapdıq. Axına qarşı 32-dir. Və artıq biz bilirik, yuxarıda da dedim. Əgər katerin sürətini tapanda axınla axına qarşı hərəkət verilibsə, biz burada nə edirdik? Axınla axına qarşı sürəti toplayıb 2-yə bölürdük. Yəni bu 48-lə 32-ni toplayıb 2-yə böləcəyik. 48 + 32 eləyir 80. 80-i də 2-yə böləndə eləyir 40. Deməli 80/2 düzgün cavab 40 olacaq. Bu da hansı variantı göstərir? e variantını. Y e variantı doğrudur. Birdən sayı istəsəydi, onda da bilərik. Bu 48-i 32-ni çıxıb 2-yə bölərdik. Gəldi növbəti 7-ci sual. 7-ci sual isə e, kater məsələsidir. Burada, yəni tənliklə kater məsələsidir. Məsələni oxuyum şərtini. Deyir ki, teploqotun öz sürəti çayın axma sürətindən 5 dəfə çoxdur. Teploqot axın ilə teploqot axın ilə 3 saatda 180 kilometr yol gedir və bizə deyir ki, teploqodun öz sürətini tapın. Aha. Yenə burada tənlik quranda biz bilirik ki, teploqodun sürəti çaydan çox olar, düzdürmü? Teploqodun mətori var da, ən azından bunu bilirik. Deməli çayın sürətini x qəbul edirik, həm də onu şərtdə də verir. Narahat olmayın. Yəni çay həmişə x olur tənlikdə, məsələlərdə. Teploqod da çaydan 5 dəfə çoxdusa, deməli burada olacaq teploqodun sürəti olacaq neçə x olacaq 5x çünki 5 dəfə çoxdur sürəti çaydan və axın sözü var. Axın sözü var. Yuxarıda da qeyd etmişdim ki, axın olanda katerlə çayı toplamaq lazımdır. Yəni axınla sürətdə katerin çayın sürəti toplanır çünki axın deyəndə təkan verir də çay katera, yəni sürətini onun artırır. Yəni biz də burada nə edəcəyik? 5x-dan x-ı bax bu ikisini toplayacağıq. x + 5x vurulsun neçə saat deyir yol gedir vurulsun mötərzəyə alırıq vurulsun 3 saat bərabərdir 180. Tənliyi də sadələşdirsək x ilə 5x-ı toplayanda 6x eləyir. 6x bərabərdir 180-i 3-ə bölərik. 180-i 3-ə böləndə 60 eləyir. Deməli 6x bərabərdir 60 alarıq. 6x 60-dırsa 60-ı da 6-ya böləndə x-ın qiyməti 10 olar. Yəni 60/6 o da bərabərdir 10 olar. Bax bu tapdığımız 10 çayın sürətidir. Bura yazırıq 10. Bax bu çayın sürətidir. Bu 10 çayın sürətini göstərir. Və bu 10 saydır. İndi teplo xodu necə tapaq? Bizdən teplo xodu istəyir. Teplo xod da çaydan 5 dəfə çoxdur. Ona görə 10-u vurarıq 5-ə, o da eləyə 50. Deməli bizdən teplo xodun sürətini soruşur. Cavab E variantı olacaq. Demək, əgər burada birdən diqqətlə baxın, axına qarşı sözü versəydi, burada bax bu oxla göstərim. Burada axın əvəzinə axına qarşı versəydi, onda teploqottan çay çıxardıq. Yəni 5 qızdan x-ı çıxıb 3-ə vurub 180-ə bərabərlik, buradan tənliyi özünüz, yəni özünüz davam eləyəcəksiniz. Əgər axına qarşı sözü versəydi. Deməli, axın sözü verdiyi üçün Biz həllini bax bu şəkildə yazdıq, toplayıb 3-ə vurduq. Yəni burada nəticə çıxara bilərsiz. Axında həmişə bütün məsələlərdə sürət toplanılır katerdən sayda, axına qarşıda isə sürət əksinə çıxılır. 8-ci sual. Yenə tənliklə məsələdir. Katerin durğun sudakı sürəti 20 kilometr saatdır. O axınla 3 saat, axına qarşı 2 saat göldə isə 4 saat, deməli, üzərək e, cəmi 182 kilometr yol gedir. Çayın axma sürətini tapın. Demə, gördüyünüz kimi burada nəyin adı yoxdur. Nəyin adı çəkilməyib, çayın adı. Axırda da bizdən çayı soruşur. Deməli, çayın sürətini biz x qəbul edirik. Və birinci sualı necə izah elədim? Birinci sualda dedim ki, axınla hərəkətdə katerlə çayı topluyuruq. Qoy bura yazım. Katerin də sürəti bizə məlumdur. Katerin sürəti neçədir? Katerin sürəti 20-dir. Deməli biz axınla deyəndə bax bu 1-ci 20-nə x-i topluyuruq. Çünki axın da katerin sürəti artır və neçə saat yol gedib axınla 3 saat gördüyümüz kimi vururuq 3-ə. Axına qarşı 20-nə x-i bu dəfə çıxırıq. Neçə saat yol gedib? Gördüyümüz kimi 2 saat yol gedib. Ona görə 2-yə vururuq. Və göldə isə qeyd elədiyim kimi göldə heç vaxt çay il sürəti nəzərə alınmır. Ona görə göldə 20-ni birbaşa 4-ə vururuq, yəni bu 4-ə vururuq. Və ümumi məsafəmiz nə qədərdi? 182 kilometr. Yəni 182-yə bərabər edirik. İndi bu tənliyi açıb sadələşdirmək lazımdır. 20-nə 23 dəqiqə 20 x-i 3-ə vuranda o da deyir 60 üstəgəl 3x 60 üstəgəl 3x üstə gələk 20 - x-i 2-yə vuran da, yəni mötərizə daxilində eləyir 40 - 2x üstə gələk 20-ni də 4-ə vuran da 80 bərabərdir 182. İndi burada da x-ları bir hesablasaq, ədədləri 1, 60-la 40-ı toplayanda 100, üstünə 80 gələndə 180 eləyir. 4 3x-dan da bax bu 2x-i çıxanda 1x qalır, üstə gələk 182. 182. Yo, x bərabər yəni 182. Və sө burdan da x-ı rahat tapacağıq, yəni 182-dən 180-ı çıxacağıq. Düzgün cavab 2 kilometr saat olacaq. Yəni B variantı doğru cavab saydır. Cavab 2 olacaq. Yəni B variantı. Gördüyünüz kimi, yəni burada yenə hər üç hərəkət növü var. Axın sözü olanda bax bu 20-nı x-i, yəni katerlən çayı toplayıb 3-ə vurduq. Axına qarşıda bu 20-nı x-i çıxıb 2-yə vurduq. Göldə yenə deyirəm Və gördə çay yoxdur. Göldə çay nəzərə alınmır. Göl varsa, orada çay, çay yazıram, bax üstündən xətt çəkirəm. Çay nəzərə alınmır. Ona görə birbaşa 20-ni 4-ə vurduq. Vətəniyi də açıp sadələşdirəndə düzgün cavab 2, yəni B variantı aldıq. Gəldi növbəti sual. Katep 240 kilometr yolu axınla 4 saatda gedib, axına qarşı 6 saatda qaydır. Sal bu yolu neçə saatda gedir? Gördüyünüz kimi burada yeni anlayış var. Sal. Ona görə mən sal haqqında sizə qısa məlumat verim. Sal elə bilin ki, taxta parçasıdır. Salın öz sürəti olmur. Yəni matoru olmadığı üçün sürəti olmur. Körpü kimi bir şeydir. Yəni ki, ancaq çay bunu hərəkət etdirir. Və sal çay vasitəsi ilə hərəkət edir və salla çayın sürəti bir-birinə bərabərdir. Yadda saxlayın, salla çayın sürəti bir-birinə bərabərdir. Yəni çay sürəti 5-dirsə, tutaq ki, çayın sürəti 5-dirsə, onda salın da sürəti 5-dir. Yenə deyirəm, çayla sal bir-birinə bərabər olur. Və sal yalnız çay vasitəsi ilə özdə axınla hərəkət edir, ha? Sal axınla hərəkət edir yalnız. Çünki salın öz sürəti yoxdur. Axına qarşı getsə, çay onu vuran hara-sə çırpar. Axınla hərəkət edir sal və sürəti çaya bərabərdir. Yalnız axınla gedir. İndi gəlin keçək məsələyə. Deyir kater 240 kilometr yolu axınla 4 saatda gedir. Deməli biz əvvəlcə katerin axınla sürətini tapmalıyıq. Aha. Katerin axınla sürətini tapmalıyıq. Yəni 240-ı böləcəyik 4-ə, eliyəcək 60 kilometr/saat. Deməli katerin axınla sürəti 60 kilometr/saatdır. Ondan sonra isə biz katerin axına qarşı sürətini tapacağıq. Deyir axına qarşı 6 saatda qayıdır. Yəni axına qarşıda biz artıq 240, yəni bu yolu 240-ı bu dəfə 6-ya böləcəyik. 240-ı 6-ya böləndə o da 40 km/saat eləyir. Ondan sonra isə yenə biz həmin düsturdan istifadə edəcəyik. Axın və axına qarşı hərəkət varsa, biz qeyd etmişdik ki, həm kateri tapa bilərik, həm də çayı. İndi bizdən düzdür, nə kater istəyir, nə çay istəyir, bizdən salı istəyir. Biz də bilirik ki, salla çayın sürəti bir-birinə bərabərdir. Ona görə biz çayın tapılma düsturuna əsasən çayı tapa bilərik. Calı tapa bilərik. Deməli, biz axınla axına qarşı hərəkət olanda biz nəy edirdik? Çayı tapanda katerdən katerin axınla sürətindən, yəni 60-dan axına qarşı sürəti, yəni 40-ı çıxıb 2-yə bölürdük. 60-dan 40 çıxıb 2-yə böləndə o da 10 kilometr saat eləyir. Və bu 10 həm də calın sürətidir. Yəni bu 10 kilometr saat həm də salın sürətidir. Deməli biz artıq yaza bilərik ki, V sal bərabərdir 10. Yəni sal 10-la gedəcək. Çay vasitəsilə 10 kilometr saat sürətlə hərəkət edəcək. İndi biz də burada 240-ı böləcəyik 10-a, çünki bu yolu deyir. Deyəndə indi sal bu yolu neçə saatda gedə? 240-ı bölərik 10-a, salın yəni hərəkət sürətinə o dəyər 24 saat. Deməli düzgün cavab 24 saat olacaq üzgün cavab 24 saatdır. Yəni E variantı. Fərqli sınağın sonuncu sualına 10-cu sual. Burada da sal sözü var. Deyir ki, motorlu qayıq 30 dəqiqəyə getdiyi yolu 30 dəqiq dəqiqə 40 dəqiqəyə qayıdır. Sal bu yolu neçə dəqiqəyə gedər? E, Əziz müəllimlər, bu sualı xəyali ədədlə edirik. Mən sizə izah edəcəm. Bu sual deməli xəyali ədədlə olur. Aha. Deməli biz e, məsafə təyin edirik əvvəlcə xəyali ədəd vasitəsilə. Yəni elə bir ədəd götürürük ki, həm 30-a, həm də 40-a tam bölünsün. Bunu əkovla tapa bilərik. Yəni ortaq məxrəc də deyə bilərik əkova. Ortaq məxrəc hər ikisi üçün bölündüyü ən kiçiyə ədəd 120-dir. Çünki 120 30-a tam bölünür və 120 40-a tam bölünür vaxtı 120 bizdə olur xəyali ədəd, yəni məsafəni tutaq ki 120 metr götürə bilərik. Bu olsun məsafəmiz bizim. Məsafə. Ondan sonra, yəni motorlu qayığın həm axınına getdiyi yolu tapa bilərik sürətini, həm də axına qarşı. Axınla deməli biz 120-ni neçə də, ne, neçə dəqiqə gedir? 30 dəqiqəyə. 120-ni 30-a bölərik, eləyə 4 metr/dəqiqə, yəni 4 olar axınına sürəti. Axına qarşı isə biz 120-ni Bu dəfə bölərik 40-a. O da deyir 3. Ondan sonra isə biz yenə də o e, deməli salın tapılma düsturundan istifadə edərik. Başa ki məsələdə 9-cu sualda dedim. Dedim, əgər sal sürətini istəyirsə, salınla say bərabərdir və salı tapanda biz axınla axına qarşını çıxıb 2-yə bölürük. Yəni 4-dən 3 çıxıb 2-yə böləcək. 4-dən 3 çıxanda 1, bir, biri də 2-yə böləndə 1/2 edir. Deməli salın sürəti olur 1/2 metr/dəqiqə. İndi bizə də e, burada məsafəni verib 120 metr tapmışıq xəyalədə kimi. Biz də indi sürəti e, zamanı tapanda məsafəni, yəni 120-ni sürətə bölməli, 2-də birə bölməliyik. 120-ni də 2-də birə bölmək 2-yə vurmaq deməkdir. Deməli düzgün cavab burada olacaq, 240 dəqiqə olacaq. Yəni A variantı. Nə məsəb bunun başqa necə tapılma yolu var, onu da deyim sizə. Bu yol, düstura əsaslandır. Xəylə ədəd tapırıq 120. 120-ni bir dəfə 30-a bölürük. Qayığın e, axınla sürətini tapdıq. Bir dəfə də 40-a böldük, axına qarşı sürətini tapdıq. Və salı da tapanda, deməli, axından axına qarşını çıxıb özümüzdən 2-yə bölürük. İndi e, əgər başqa bir yolla da deyim, belə məsələlərdə deməli biz necə tapırıq? Yadda saxlayın, əkobdu 2-yə vurmaqdan tapa bilərsiz. Əkobamı düz tapırsınız birinci növbədə, ən kiçik ortaq bölən kimi. Ondan sonra isə deməli 2-yə vurmaqdan tapırsınız. Dəqiqə, bax bu suallarda Knight məsələn Talıbovda bir neçə sual var, yəni işləyəndə sizə asan lap əkobun tapılma qaydasını da sizə qısa göstərəm, necə tapılır. Aha, videom var, kanalda echo byte video var. Çox asan bir şeydir, onu da tapmaq. Deməli biz nə edəcəyik? Əvvəlcə bax bunu belə də tapa bilərik. Echo vurulsun 2 şəklində tapa bilərik bu məsələlərdə. İndi biz 30-la 40 üçün echo necə tapırıq? 30-u sadə vuruqlara ayırırıq, eləcə də 40-ı. 30 nəyə bölünür? 2-yə bölünür, 15. 15 3-ə bölünür, 5. 5 5-ə bölünür, 1. Bunu tapdıq mı? Ondan sonra biz 40-ı sadə vuruqlara ayırırıq. 40-ı 2-yə bölürük, 20. 20-ni 2-yə bölürük, 10. 10-u 2-yə bölürük, 5. 10-u 2-yə bölürük, 5. 5-i 5-ə bölürük, 1. İndi burada böyük ədəd hansıydı? 40-ın özüdür. 40-ı tam götürürük. 40-ın özünü götürürük və çatışmayan ədədləri vururuq 40-a. Bax, 40-da 2-lər kifayət qədərdir, 3 yoxdur 40-da. Bir dənə 3 yoxdur. Ona görə ƏKO tapanda 43-ə vururuq. ƏKO olur 120. Deməli burada biz Qeyd etdiyimiz kimi 30 ilə 40 üçün əçob tapdıq, 120 tapdıq və həmin 120-ni 2-yə vurub düzgün cavabı taparıq. Demək, əçob 30 * 40 = 120 oldu. İndi biz də qeyd etdiyimiz kimi aldığımız əçob 2-yə vurmalıyıq. 120-ni 2-yə vuraanda düzgün cavab 240 dəqiqə olacaq. Yəni A variantı doğru cavab olur. Gəldi sınağın sonuna. E, i̇nşallah növbəti videolarda görüşərik. Hansı mövzuları istəsiz deyirsiniz, izah eləyərəm. Allah həzyətimizi itirməsin. Hər birinizə uğurlar, bol şanslar, müvəffəqiyyətlər arzulayıram.